Azərbaycanın deyil, bütövlükdə şərqin qəflət yuxusundan oyanmasına güclü təsir göstərmiş Molla Nəsrəddin jurnalının özü və onun əsasında yaranan ədəbi məktəb və bu məktəbin nümayəndələri 100 illik tarixi dövrü aşaraq müasirliyini, aktuallığını bu gün də saxlamaqdadır. Molla Nəsrəddin Ədəbi Məktəbinin tanınmış nümayəndələri sırasında Əbdürrəhim bəy Haqverdiyevin də adı xalqımız tərəfindən böyük ehtiramla çəkilir. 1870-ci il mayın 17-sində Şuşada anadan olan Əbdürrəhim Əsəd bəy oğlu Haqverdiyev Şuşa və Tiflis Real məktəblərində təhsil almış. Peterburq Yol Mühəndisləri İnstitutunu bitirmişdi. Əbdürrəhim bəy Haqverdiyevin yaşadığı dövrdə milli özünü dərk, vətənin istiqlalı, millətin oyanıb öz haqqını tələb etməsi, ana dilinin yad təsirlərdən qorunması kimi amillərə diqqət artırdı. Şübhəsiz ki, onun bədii yaradıcılığı bu amillərdən qaynaqlanırdı. Molla Nəsrəddin Ədəbi Məktəbinin görkəmli nümayəndələrindən biri kimi, ədibin bədii yaradıcılığı xalqı ilə dərdləşmək, onu böyük tərəqqiyə yetirmək vasitəsi olub. Əbdürrəhim bəy Haqverdiyevin hekayələrində, bütövlükdə bədii nəsrində Cəlil Məmmədquluzadənin təsiri hiss olunmaqdadır. İstər Molla Nəsrəddin səhifələrində, istərsə də nəsr yaradıcılığında Əbdürrəhim bəy Haqverdiyev tipik obrazlar yaradır və həmin obrazları özünü dərk etməyə, inkişafa hazırlayır. Ədibin ağac kölgəsində ədalət qapıları, köhnə dudman, yoldaş Koroğlu, cəhənnəm məktubları piyeslərində söhbət, diş ağrısı, iyanə, maralların və başqa hekayələrində Azərbaycan cəmiyyətində olan mənfi hallar kəskin tənqid olunub. Əbdürrəhim bəy Haqverdiyev ictimai həyatdan tutmuş, məişət həyatına dək bütün məqamlarda Azərbaycanlını yüksəkdə görmək arzusu ilə yazıb yaratmışdı. Bu əsərlərində vətənin azadlığına, xalqın oyanışına, müstəqil düşüncəsinə, haqqını haqdan seçməsinə, ana dilinin geniş yayılmasına yardımcı olmağa səy göstərib. Millətin oyanması, haqqını haqdan seçməsi, qanunsuzluqlara göz yummaması bir Azərbaycançı yazışı kimi onun təlqin etdiyi əsas qaya idi. Əbdürrəhim bəy Haqverdiyev öz xalqının gücünə yaxşı bələd idi. Çünki o öz xalqını və torpağını, onun qədim mədəniyyətini, tarixini, ədəbiyyatını çox yaxşı bilən, bütün qabiliyyətini, istedadını milli tərəqqi yolunda əsirgəməyən vətəndaş sənətkar olub.